Xar nəqtə az millət vəkili Qüdrət Həsənquliyevin moderatora müsahibəsini qısa ixtisarla təqdim edir. Milli şuranın Rusiya və Ermənistanın Türkiyə-Rusiya münasibətləri gərginləşəcəyi halda torpaqlarımızı yenidən işğal edə biləcəyi barədə həyecan dolu çıxışlarının bir əsası varmı? Mən onları elə-belə -elə fit müxalifəti adlandırmamışam ki, onlar tapşırıq alıblar ki, nəyin bahasına olursa olsun Rusiya-Azərbaycan, Türkiyə-Rusiya münasibətlərini gərginləşdirmək və körləmək lazımdır. Əvvəla onu deyim ki, Ərdoğanla Putin onların Qərbdə sevilmədiyini çox yaxşı başa düşürlər. Onu da bilirlər ki, ölkələrinin mənafeləri tələb edir ki, təhlükəsizlik və iqtisadi sahədə əməkdaşlıq etsinlər. Belə olan halda, kiməsə xoş gəlmək üçün niyə bir-biri ilə münasibətləri pozmalıdırlar? Əvvəllər də qeyd etdiyim kimi, hər iki ölkə bir-biri bir üçün vazgeçilməz tərəfdaşa çevrilməkdədirlər. Bu fikirlər Azərbaycan-Rusiya münasibətlərinə aiddir. Azərbaycan bəzi geri zəkaçıların dediyi kimi Rusiya ilə mübarizəyə hazırlaşmamalı, onunla dostluq və əməkdaşlıq münasibətlərini gücləndirməlidir. Fit müxalifətinin bir məqsədi də cəmiyyəti daim gərginlik altında saxlamaq cəhdidir. Düşünürlər ki, belə olarsa ölkədə kütləvi psixoz vəziyyəti yaradıb, sonunda hətta əhəmiyyətsiz bir məsələyə görə insanları küçələrə töküb hansısa siyasi məqsədlərinə çata bilərlər. Ona görə ictimaiyyətin nəbzini yoxlamaq üçün bəzən özləri, bəzən ətrafındakı adamlar vasitəsilə mitinqlər çağırırlar, amma bəlli olur ki, nəyin ki xalq əta hemin adamların ailə üzvləri belə onların çağırışlarına əhəmiyyət vermir. Hazırda həm beynəlxalq birlik tərəfindən tanınmış ərazilərimizdə suverenliyimizin tam bərpa olunması istiqamətində həm də dövlət quruculuğu və iqtisadi sahədə görəcəyimiz çoxlu işlər var. Hesab edirəm ki, hər bir vətəndaşımız kimi iqtidar da bunu görür və bunun fərqindədir. Problemlərin olması o demək deyil ki, xalqımız Nifrət və qisas hissi ilə qovrulan xarici dairələrin əlində vasitəyə çevrilmiş adamların çağırışlarına cavab verəcəklər. Qüdrət bəy Rusiyanın keçmiş Dağlıq Qarabağını, Ermənistan və Azərbaycandan qoparıb öz nəzarətinə keçirməsi erməni sakinlərə rus pasportları paylanması barədə şaiyələrin yayılmasının əsası varmı? Hazırda 44 günlük savaşdan sonra Azərbaycan və Ermənistanın razılığı ilə Bölgədə atəşkəsə nəzarəti Rusiya həyata keçirir. Rusiya 5 il müddətində özünün sülh məramlı missiyasını həyata keçirməli, Azərbaycan və Erməni xalqlarının barışmasına, Azərbaycanın öz ərazisində suverenliyinin bərpa olunmasına və regional əməkdaşlığa töhfə verməlidir. Bunlar baş verməyəcəksə, Rusiyağa inanmıtacağıq. İnanmıram ki, Rusiya Qarabağda qeyri-adekvat davranacaq. Türkiyə və Azərbaycanla əlaqələrini çorlasın. Biz də Ukrayna, Gürcüstan və Moldova kimi özünə düşmən etsin. Erməni sakinlərə rus pasportlarının verilməsi barədə heç bir ciddi informasiya yoxdur. Əksinə biz görürük ki, Rusiya 10 noyabr bəyanatması ilə onun səlahiyyətlərinə aid olmasa da, Ermənistanla sərhədlərin demarkasiyası istiqamətində hər iki tərəfə son dərəcə zəruri olan kömək edir. Buna görə biz Rusiyaya təşəkkür etməli gələcək barədə yaxşı düşünməli və bu istiqamətdə fəaliyyət göstərməli